bir elə narınç xanıma mən bir sual vermək istəyirəm. Nə mənada? Biz efirlərdən izləyirik həmişə də. Bu psixoloqlar həmişə danışanda deyirlər ki, uşağı döymək olmaz. Yəni bu sözü deyirlər, uşaqlar da elə bilir ki, belə də olur. Bizi də döyüblər də. Bu didiz də, didiz. Mənim məsəl üçün mən atam da döyüb, anam da döyüb. İndi cəmiyyətdə bugünkü gündə mən yəni elə bir dəli adam deyiləm ki, bir şey deyiləm ki, amma indi elə qələmə verirlər ki. Siz uşağınızı indi bugünkü dövrünə. Bax, bax, sizi də döyüblər. Niyə döyməsinlər valideynlər uşağını? Niyə döyməsinlər? Gözəl bir sual idi. Çünki biz ən azı belə deyək, 15-20 ildən söhbət gedirsə, sivilizasiya bu qədər gelişməmişdi, inkişaf etməmişdi. Bəli. Ən çox problem oradadır. Məsələn, o zaman biz döyüləndə ölmək haqqında düşünmürdük. Ölməkdən də qorxurduq ki, anam gəlib orada bizi öldürür. Yəni o ağlımıza gəlməzdi. Amma indiki bəli. Amma uşaqlar indi döyərsən, şiddət göstərirsən, artıq intihar fikirləri yaranır. Mən özümü öldürüm, bu dünyadan gedeyim ya evdən qaçım. Bizim dönəmlərdə bu hallara rast gəlmirdi. Ağlımıza həqiqətən də bəzən mən baxıram, kifayət qədər suisidal fikirli yeniyetmələr gəlir. Evdən qaçan özünü öldürmək istəyən ən azı qolun lezva ilə kəsir, özünə şiddət göstərir. Yəni baxırsan, deyirsən ki, biz bunların heç birini yaşamamışıq əhatəmizdə. Ona görə döymək biz bir də ki, şərt deyil ki, döyülən insan mütləq cani olur və ya həbsxanada olur axırı. Yox, döyülən insanın özgüvəni qırılır, sınır, əzilir və özünü sevilməmiş hiss edir, dəyərsiz hiss edir. Və bu zaman bu dəyərsizlik duyğusu bizim iş həyatımıza təsir edir, ailə həyatımıza təsir edir. Biz ən çox döyməyə özgüvəni əzməmək üçün göstərir və təbii ki, bərabərində şiddətə meyilliyi də yaranır. Ona görə əsrimizin də böyük rolu var, sivilizasiya mühitidir. İndi uşaqlar onlayn şəkildə Amerikanın dostluğu edir, danışır. Buradan hansısa bir Rusiyanın ölkəsindən uşaqlarla bir-birinə söhbət edir. Uşaqlar informasiya əsrindədirlər. Girdiyi bir internetə bir cümlə yazdı, hər şey əldə eləyə bilir. İndi uşağa döymək olmaz. Yəni o qədər sənə deyir, mənim hüquqlarımı tapdalamaq olmaz. Təbliğat çox gedir də. O barədə təbliğat çox gedir ki, uşağa dəymə. Bir də görürsüz verilişdə bu söz. Sözlə döyün də. Sözün kəsəri inanın. Doğru söz deyilərsə, mən demirəm, biz uşağı döyək, ancaq buna tərəfdarı deyilər. Amma yəni deməyim odur ki, bizim də, məsəl üçün dövrümüzdə bizim də analarımız olub da. Mən həmişə deyirəm, bizim onda analarımız gərək nə bilmi, onlar bizim üzərimizdə çəkdiyi zəhmət, onlar bizim, indi məsəl üçün üzr istəyirəm dönə-dönə, indi pampers dövridir də. Bugün hər gün o alınmasa mümkün deyil, evdə qırğın düşdüb, gətirdi boşanmaya çıxartdı. Yəni belə şeylər çox təbliğ olunur ümumiyyətlə də. Sən bir də görürsən sosial verilişlər gedir, gəlir ki, sən gəl, qaynana gəlinə filan sözlüdür. Deməlidir də qardaş, niyə deməsin ki? Deməməlidir. Bu təzə gəlmiş bir insandır. Gəlib bir evə düşüb, o evin mühitinə, ən azından onun yerini göstərməlidir də. Bu budur, bu budur, bunun yeri budur. Ona da bir söz deyəndə, o xəyri bitir. İndi də elə düşürlər ki, bu qaynana, elə bil ki, bu insanlar özü qaynana olmayacaq. Ərkönlük çoxdur insanda. Yəni, uşaq sayının az olmağı uşağa qarşı sevgimizi artırıb. Məsələn, əvvəl 5 uşaq idi, 4 uşaq idi, 7 uşaq idi. Uşaqlar, valideyn diqqəti 7 nəfər arasında bölünürdü, 5 nəfər. İndi 2 uşaq var, ən çox 3 uşaqlı ailələr var. İndi deyirsən ki, bir qızım var, bir oğlum var, qoy ən yaxşısını eləyim. Niyə geçsin qaynana ona söz desin? Niyə mənim qızıma güldən ağır bunu desin? Əksinə inanın, boşanmaların, yəni buna bağlı araşdırmalar var. Boşanmaların %50-si qız anaların sayəsində olur. Əslində biz elə bilirik ki, çox zaman deyirlər ki, oğlan tərəfi olur. Yox, oğlan tərəfi o iceberg üstüdür. Altında qız anası durur. Niyə qızların ərkəyin eləyirlər? Qapısına gələndə hər dəfə ona dəstək olurlar. Nə mənada dəstək? Yəni, yanlış istiqamə. O sənə niyə bu sözü deydi? Bu problemin həllinə yox, daha çox alovlandırır, kömür atır davaya. Ona görə də biz uşaqlarımızı, yəni ərkəyinli çox günümüzdə bugün problemi, inanın, döyülməkdən çox, çox sevgi vermək problemdir. Uşaqlar hamısı ərkəyin. Mənə yox deyilməməlidir. Mənə ana özü əziyyətlə pul qazanır, gedir ən bahalı telefonu uşağa alıb verir. Baxırsan ki, son kreditini verib qutara bilmir. Yəni, bu şəkildə uşaqları yoxa öyrətmirlər. Bu zamanda uşaqlar deyir ki, elə burada mənə Bağdatda kör xəlifə, mən dediyim olacaq. Onda da uğursuzluğuna dürtsər. Kimin nə vecinə ki, sənin evdə bir övladın var. O 25 nəfəri sinifə gedir. Müəllim hərəyə 3 dəqiqə vaxt ayırır. Müəllim onun nazını çəkə bilməz. Ya da işdə hamı onun nazını çəkə bilməz evdəki kimi. Məsələn, uşaq da bunu yeyə bilmir mənim uşağım. Mən ancaq ona xüsusi yemək pişirirəm. Bizim evdə əvvəllər Allah verəndə bir qasıq
pişirdi. Ana deyirdi ya bunu yeyəcəksən ya da yemirsən get otur o. Budur vəssam indi mümkün deyil. Mən onu yemirəm. Evdə üçün yemək pişir. Ata üçün ayrı pişir, uşaqlar üçün ayrı pişir. Hətta evdə iki uşaq var, onlarınla üçün də ayrı pişir. Biri nə bilim şorba xoşdur, biri ancaq makaron yeyir. Onu ancaq onu pişirəm. O bizim ətdən yemir, bünəm tikə ət yemir. Yəni bu şəkildə uşaqların kaprizlərinə boyun əyirlər valideynlər ki, könlü xoş olsun. Həm cibinə ziyandır, həm əsəbinə ziyandır. Sonra gələndə ana edirəm. Deyirəm sən bu gün bu konfeti alırsan 2 yaşında. Deyirsən ki, obri konfeti sir, o da 2 manatda, o da alıb. Bu sabah maşın istəyəcək səndən. Bu sabah daha böyük həcmdə şey. Onu böyüyü balaca qalmayacaq ki. Sən bu gün bu konfet vaxtında, bu şokolad vaxtında bunu yox deməyi öyrənsən, sabah o səndən doyumsuzdursa, bu gəlib deyəcək ki, maaşı da ver mənə, mən yaşayım, mən heç işləməyim. Onun üçün hər şeyə kiçiklikdən uşaqları öyrətməliyik. Ay balaca da dəymə, qoy istədiyin eləsin. Böyüyəndə öyrənər kimi deyil. Uşaq ana bətinindən belə tərbiyə olunmalıdır. Uşağa da yox deyilməsi önəmlidir burada. Çox güzel.